Gəlin bugün bir yerdə kola və Fanta'nın fərqli növlərini yoxlayaq. Bu Double Bubble adlı bir markanın kolasıdır. İlk öncə bundan başlayaq. Məncə əsl koladan çox uzaq bir tamdadır. Sanki Azərbaycanın buraxdığı, yəni Jale firması idi. Sanki Azərbaycan brendinin istehsal etdiyi koladır. Yəni qazı çox azdır. Qazı çox azdır, ümumiyyətlə dadı da. Yəni hardasa bənzədiblər, amma məncə o deyil. Yəni əsl kolanın tamını vermir. İndi isə gəlin Fanta'nı yoxlayaq. Ananas və greypfrutdur. Bunun rəngi də fərqlidir. Baxırıq dadına. Yəni dadı o qədər ürək açan olmasa da, sadəcə ananasdan çox greypfrutun tam hiss olunur. Biraz sanki azılığı var. Sadəcə 1-2 qurtum məncə içmək olar, yəni davamlı. Bunun hamısını məsələn içib qutara bilmərəm mən. Ona görə hər iki məhsul da məncə yaxşı deyil və öz qiymətindən məncə aşağı performansdadır. Tərlan belə deyir.